Salam, hər vaxtınız xeyir olsun, əziz CBC Sport izləyiciləri. Biz bugündən etibarən artıq hər həftənin bazar günləri Avrolu günlərlə sizin qonağınız olacaq. Mən bu müddət ərzində tək olmayacağım. Dəyərli həmkarım Rəvan Mahmudzadə də mənimlə birlikdədir. Çox sağ ol, Kamal. Mən də öz növbəmdə əziz izləyicilərimizi salamlayıram. Bu il Avropa çempionatı ilidir və biz də belə bir yeni layihələ qarşınızda olacaq. Hamımız üçün uğurlu olsun deyək. Bizim üçün də xeyirli olsun, təbii ki. Xeyirli olsun, bəli. Avropa çempionatı barədə, Avropa çempionatına vəsqə qazanmış komandaları, keçdiyi yolları nəzər salacaq, tarixinə baxacaq. Ümumiyyətlə, Avropa çempionatı olacaq mövzumuz və biz, Kamal və mən tək olmayacaq, qonaqlarımız da olacaq. Elə bugünkü kimi yanımızda dəyərli bəstəkar Azərbaycan Respublikasının xalq artisti Eldar Mansurov var. Xoş gəlmişsiniz, Eldar müəllim. Salam əleykümə. Xoş gördük, Eldar müəllim, sizi həqiqətən bugün. Yəni, burada ilk verişimizdə sizi görmək bizim üçün çox xoş oldu. Çox sağ olun. Mənə də çox xoşdur ki, bugün ilk dəfə deyil hələ, yəni ki, burada öncədən də olmuşam. Bəli, bizim başqa verilişlər də olmuşsa, amma bizim ilk verilişimiz. CBC Sport kanalına birinci gəlişim deyil, yəni ki, artıq özümü evdə kimi hiss edirəm burada. Eldar müəllim, istəyərdim biz mövzumuza keçməzdən öncə sizin futbol olan bağlılığınızla danışan, neçənci illərə dayanır və neçənci ildən siz futbolu az keçdi eləməyə başlamışsınız? Azar keçdi eləməmişdən əvvəl, mən futbol oynamışam küçədə. Yəni ki, o vaxtı bizim üçün xırda uşaqlar üçün heyət, küçədə məhələlər vardı. Eləncək yerdə oturub futbol oynayırdı özümüz üçün. Yəni ki, mənə də əvvəlcə öz yaşlılarımız arasında oynayırdı. Təxminən 5-ci, 6-cı sinifdə oxuduğum vaxtlar. Sonra yavaş-yavaş keçdi, yuxarı siniflərdə oxuyurdu, məktəblərin heyətində oynayırdı. Ondan sonra da ki, mən 67-ci ildən təxminən 70-ci ilə qədər 3 il futbola getmişəm. Spartak stadionunda o vaxtı məşğul olurdu. Hələ Spartakda mən bir məşqim də vardı, Ənvər Həsanov, deyəsi Quliyevdir, familiyası yadımda deyil. Özün nə vaxtsa Nevçinin qapçısı olmuşdu. Onun qrupunda mən futbolla məşğul oldum. Bir xeyli getdim, hələ də oynayırdım da. Onda mən açıq hiss elədim futbol oynamağa nə olan şeydir. Yəni ki, yaşın meydançada, həmin o Spartak stadionunda yaşıl örtü idi, otudu özü də. Doğru adam aləzi deyirdi. Oynadığınız artıq sizdə yəqin azar keçdiyi də başladı o dövrlərdə. Azar keçdi, mən yapma gəlir ki, azar keçdiyə mən atamla gedirdim, deməli, futbola 62, 63, 64-cü illərdə. Yəni, o vaxtlar mənim yadıma gəlir, Nevçidə oynayırdı, elə laf köyünə veçiranlar, Adamas Kalacets vardı, sonra Aleksandr Trofimov vardı, oynayırdılar. Sonra o vaxtı deyəsən, Nevçinin treni ya Yuri Kuznetsovdur, yoxsa yadında duyar artıq kimlərdir və bulardır. Yəni ki, Banişevski təzə-təzə başlayanda da görmüşəm onun oyununu. Yəni, 63-64-cü ildir təxminən. Çünki 65-də artıq Banişevski yadındadır ki, SSR-nin yığma komandasında oynayırdı. Əsas oldu ki, Nevçinin bürünç medal alan dövrü o laf gözümün qabağında. Çünki çox oyunlara gedmişəm o vaxtı. Həqiqətən də maraqlı oldu, Eldar müəllim. İstəyərdim, amma biz artıq mövzumuza başlayaq və mövzumuza başlamadan öncə Avropa çempionatının yaradılması. 1960-cı il Avropa çempionatı ilə bağlı bir materialımız var. Təbii ki, mövzumuz Avropa çempionatıdırsa, elə startı biz tarixlə verək. Biz gördüyümüz kimi fransızlar, yəni Jules Rimet-in komandası, Henri Delon sonuna qədər sözündən dönmədi. Hər halda böyük maneələr oldu həmin dövrdə, həm italyanlar tərəfindən, əsası britaniyalılar tərəfindən. Və belə bir sual yaranır ki, Britaniyalılar Avropa çempionatında hələ də bir ciddi uğurları yoxdur. Və istəmirdir, qarşı çıxırdılar Avropa çempionatına qarşı. Sizcə, Eldar müəllim, Britaniyalıların bu istəyi doğru idimi? Nə bir valla deyirlər ki, Britaniya, ya futbol Britaniyada yaranıb, İngiltərədə yaranıb. Amma nəsə, mən böyük şübhə ilə yanaşıram bu işə ki, onlar yaradıblarsa, gəri onlar da heç olmasa nəsə edirlər. Onların dünya çempionu olmağı da ingilislərin, deyərdim ki, ingilislərin zasluqasından daha çox Tafiq Bəhramovun, deyərdim ki, adına yazılan bir, bəli, bizim adımız olmalıdır. Onlar üçün bəxti götürən belə bir hakimliyidir ki, ondan sonra heç nə edə bilməyiblər açığı. Nə Avropa çempionatlarında, nə dünya çempionatlarında. Ancaq son vaxtlarda görürük ki, nəsə klub şəraitində nəsə eləyirlər, yəni ki, çalışırlar.
Manchester United məndən nə deyəndə ki, City zat düşüb moda bir balaca Liverpool-la. Bələ, o da deyərdim, İngiliz menecerlərindən yox, deyərdim ki, daha çox başqa yerdən gələn menecer, məsələn, Pep Guardiola-dur, Klopp-dur, yəni ki, belə məşqçilərin hesabına bu komandalar uğur qazanırlar. İngilislərə mən açığı, belə də, onların futbolunu, belə bir söz var, izyaçlı futbol deyirlər, yəni gözəl, baxımlı futbol. Mən daha baxımlı futbol, məsələn, həmişə Braziliyanı saymışam. Braziliyadan sonra deyəm ki, Belişdən öncə də qeyd eləmişdiniz bunu. Hollandlar oynayırdı, gözəl futbol. Sonra bir arada İspanlar oynayırdı, İtalyanlar oynayırdı. İtalyanlar da əsas Catenaccio idi. Onlar müdafiə oynayırdı əsasən. Onlar 60-cı illərdə yadındadır ki, Mazzola oynayırdı orada, Paketti oynayan vaxtlarda dünya çempionatında. Bunlar əsasən internet komandasının oyunçuları idilər hamısı. Bunlar hamısı müdafiə oynayırdı. Və yaxşı bacarırdılar. Kontra-atakada, məsələn, oynayırdılar. Yəni, bu idi. Amma ingilislərin, mən deyəm ki, elə bir şey yoxdur ki, neynəsi qalsınlar yadda. Bəlkə kimsə mənimlə razı olmayınca özü bilər. Amma elə deyərdim ki, yəni, Böyük Britaniyalıların etiraz etməsi məncə əbəs elə deyil. Elə nəticələrə də baxsaq, ingilislərin və yaxud digər Böyük Britaniya ölkələrinin ən böyük nəticəsi Avropa çempionatında bürünc medal olub. Bəli, yarım finala qədər irəliləyiblər. Çempionluq yoxdur. Son Avropa çempionatında Uelsi bu barədə biz qeyd eləyə bilərik ki, komanda yarım finala qədər irəlilədi. O vaxt etiraz edən ölkələr var idi. Mərkəzi Avropa kuboku var idi. O da yarışmaq üçün üstünlüyü tuturdular. Çex-Slovakiya var idi. Ən maraqlı milli Çex-Slovakiya idi. Yəni, heç bir çempionatdan qalmırdı. Bütün kuboklara... Onu da deyim ki, 60-cı illərdə doğrudan Çex-Slovakiya komandası idi, Yugoslavia komandası idi. Yəni, bu SSR-i özü, yəni ki, sosialist qurumlu ölkələr, onların çox güclü komandaları vardı. Macaristanın özünə də götürür. Puşkasın dövrü 50-ci illərdən gəlmə, müharibədən sonraki dövrdə. Çox güclü komandalardı, deyərdim, demokratik, sosialistik dövlətlərin futbolu. Daha bir maraqlı faktor olur ki, bu çempionatın yaradılmasına qarşı olan millilərdən biri də İtaliya millisi idi və İtalyanların da əslində böyük uğurum, mən deyərdim, çox azdır. Cəmi bir dəfə çempionluq yaşayırlar ki, həmin çempionluqda da həmin yarım final maçında SSR üzərində qazanılan bir qələbə var idi ki, püşlə atılmışdı qələbə, çünki hər iki oyunda qalib müəyyənləşməmişdi. Komanda həmin oyunda püşlə finalı vəsqə qazanmışdı. Yalnız bunu biz qeyd edə bilərik ki, hansı millilər ki, Avropa çempionatına qarşı olublarsa, həmin millilərin böyük uğurları yoxdur hazırda. Çox azdır. Bugünkü gün fevralın 23-cü Azərbaycan futbolu üçün önəmli gündür. Bəli, elə bu barədə məlumat verərdin. Bugün bizim futbolumuz həqiqətən böyük günlərdən biridir. Çünki Anatoli Banşevskinin doğum günüdür. 74 yaşını qeyd edir. İstəyərdim biz materialı izləyib, demək bizim dəyərli həmkarımız Əli. Çox maraqlı bir material hazırlayıb. Onu izləyək və qayıdaq artıq burada müzakirələrimizə davam edək. Məhz istəyərdim, Eldar müəllim, siz Banşevskinin oyunu görən biri olaraq onun haqqında danışmaq sizə daha rahat olar indiki məqamda. Banşevski iştirak elədiyi oyunların çoxunda olmuşam. Yəni ki, o vaxtı gedirdim mən stadiona. 60-cı illərdə, 70-ci illərdə azarkeş idi, gedirdik. Mən hətta neçə dəfə olub ki, İndi Tofiq Bəhrəmov stadionu deyirlər, qabaq Leyin adına stadiondur, orada şit vardı, tablo onun altında otururdu. Oradan, onun altında orada futbolçular adətən orada otururlar, məşqçi, ehtiyatda olan futbolçular. Və dəfələrlə, məsələn, gedirdik, mən də yaxında otururdum orada, gördüm, lap yaxından gördüm onu yeyib gəlməyini. Mən açıq deməzdim, kədəri də öz yerində, amma ki, oradan xoşbaxt adamı deyim, Banişevski niyə görə? Çünki sağlığında artıq əfsanə idi bu adam. Azərbaycan futbolunun əfsanəsi idi. Mən deyərdim ki, Azərbaycan futbolunda 3 əfsanə varsa, 3 əfsanə mən kimləri deyirəm? Ələkbər Məmmədovdu, amma onun uğurları Neftçidə deyildi. Onun uğurları Moskvanın Dinamo komandasında idi əsasən. Tofiq Bəhramovdu deyərdim. Bir hakim kimi də oradan dünyaya səs saldı, onun məsələn də İngiltərəyə qələbəni deyərdim ki, bağışlayandan sonra o bütün dünyada məşhurlaşdı və Azərbaycanda bir qəhrəman kimi də oradan çox məşhur bir
şəxsiyyət olan, deyərdim, əfsanə Banişevski. Və klubu olan sadiqliyi ilə də seçilib hər zaman, yəni işçi olan sadiqliyi. Bu adam hələ İngiltərə çempionatından sonra çoxları almaq istəyirdi, yəni ki, xarici komandalar getmədi içərim. Qaldı, hazır, dedi ki, mən qaldıram burada, yəni ki, mənim vətənim SSR-dür, Azərbaycandır, yəni burada mən qaldıram, getmədi. Amma bəlkə də getsəydi, doğrudan da bir məşhur bir oyunçu olardı. Mən Ligər Keç də, deyərdim, o zaman ACB-dan və yaxud başqa digər Charlton qardaşlarından, yəni, onlardan geri qalmış, onlardan da daha üstündür. SSR-nin hətta deyərdim ki, o sonuncu oyununda vurulan topu yazdılar Bışevicin adına, amma ki, o top həqiqətən də sonradan, neçə ildən sonra Bışevic də təksib eləməmişdi onu ki, mənim döyürdü, yəni ki, Banişevski vermişdi, yəni, öz adına saxlamışdı onu. Bəli, 66-cı Portuqaliya ilə görüş. Amma sonradan baxdılar, diqqətlə gördülər ki, o topu məhz Banişevski vurmuşdu. Yəni ki, Banişevski əgər vaxtında, o vaxt çağırmışdılar onu, getsəydi Azərbaycan, yəni ki, SSR-dən, Azərbaycandan getsəydi. Ümumiyyə, dünya çapında da adından kifayət edir. Bəlkə, yəni, deyirəm də, ACB səviyyəsində bir oyunçu kimi, məsələn, qalardı tarixdə. Amma ona qalsa, Azərbaycan üçün bugün yenə də gərdim ki, yenə də tarixdə qalmış bir oyuncudur. Yəni, bir gərbdir, bir tituldur Azərbaycan futbolunda bu adam. Onun, mən deyərim ki, ondan sonra Azərbaycan çox futbolçuları olub. Amma ki, yəni ki... Bir daha, yəni, Banişevskidən gəlməz. Banişevski, belə deyərdim ki, Banişevski bütün titulları deyərdim ki, öz vaxtında almış bir adamdır. Hətta əməkdar idman ustası da almışdı, sonra əlindən aldılar onu. Bəli. Bəzi şeylər, haqsızlıqlar çox olub ona qarşı. Özü də fikir verirsinizsə, yəni ki, bu adam çox, o qədər də çox yaşı döyür. 51 yaşında, görür yaşı. Amma bax ki, 80 yaşında bir adama oxşayır. Yəni, o şəkər xəstəliyi öz yerində, amma ki, bu Afrikada işlədiyi dövrdə, nəsə, o da çoxlu, yəni ki, o da pirivarotdur orada. Bəli, bəli. Həmin dövrdə, yəni yaxşı xatırlamır onun üçün də. Yaşın anları və ona çox pis təsir göstərmişdi, ona o xəstələrmişdi. Yəni, xəstəliyi də oradan. Yəni, bələ, dördə Azərbaycan idmanının flagmanıdır. Mən, məsələ, hindiyəcən deyəndə deyirəm ki, futbolda şəxsiyyət olmalıdır. Azərbaycan futbolu nəyə görə həmişə yüksəkliklərdə olub? Yəni, 60-cı illər, 70-ci illər, 50-ci illər hətta deyəndə. Çünki şəxsiyyətlər vardı. Ələkbər Məmmədov şəxsiyyətidir. Deyərdim, gəl, deyərdim, Tofiq Bəhramov bir hakim kimi şəxsiyyətidir. Banişevski futbolçu kimi şəxsiyyətidir. Sonuncu şəxsiyyətlərimiz bizim olub, deyərdim ki, 80-ci illərdə, yəni ki, İqir Panamarovdur, İskəndər Cavadovdur, Maşallah Əhmədovdur, bu cürə futbolçular olan vaxtdır. 90-dan bu yana mən şəxsiyyət görmürəm bizim futbolumuzda. Ona görə bizim futbol biraz geri qalır. Gəlin, yenə də, yəni. Yaxşı düşünək, ümid eləyək ki, bundan sonra yəni dövrlər daha yaxşı olar. İnşallah. Ümid eləyirik. İstəyərdim, Rəvan, elə fürsət yaranmışkən artıq bayaq sən verilişin əvvəlində qeyd etdiyin kimi, bugünlə iki milli komandadan biz danışacaq. Həmin milli komandalar həm Türkiyə, həm də Finlandiyadır. İki sürpriz komanda deyə bilərik. Bəli, iki sürpriz haradasa, yəni demək olar, sırf seçmə mərhələdə keçdiyi yolu nəzərə alsa. Azərbaycan azarkeşlərində bir böyük rəqbət bəslədiyi Türkiyə millisi. Bəli, elə istəyərdim, imkan yaranmışkən Türkiyənin keçdiyi yola qısa bir materialına biz nəzər salaq və qayıdaq yenə də müzakirələrimizə artıq. Bəli, video materialdan da gördüyümüz Bəli. Kimi, yəni Fransa ilə oyunlara daha çox yəni toxunulmuşdur. Həqiqətən də Fransa ilə oyun, həm Fransa, həm digər millilərlə oyunlar, yəni sırf mənim özüm üçün yəni çox maraqlı oldu. Çünki mən Türkiyədən belə nəticə gözləmirdim. Çünki rəqib Fransa idi və həm Fransa meydanında, həm öz meydanında kifayət qədər uğurlu nəticə göstərdi. Elə mən istəyərdim, hazır imkan yaranmışkən biz qrafikamıza baxaq. Çünki bəli, demək Türkiyənin seçmə mərhələdəki oyunları gördüyümüz kimi, kifayət qədər uğurlu nəticə göstərdi, son tura qədər həm az qol bıraxdı, həm yəni, kifayət qədər güclü komandalarla oyunlardan da üzağı çıxdı. Bir məğlubiyyət var idi, İslandiya məğlubiyyəti, yəni biz artıq qeyd eləyə bilərik. O məğlubiyyətinin yəni, səbəbləri məlumdur, çünki orada Türkiyəni həm yubatdılar, yəni havalimanında, həm biraz yəni, problemlər yaşamışdı. Kamal, ümumiyyətlə, mən belə bir faktımı deyim, nəyəsə deyim, qeyd eləmək istəyərdim ki, bu iki Türkiyə, bu seçmə mərhələdən çıxan Türkiyə, yeni nəsil Türkiyə mənə çox güvən verir. Yəni, 2008-ci ildəki Türkiyəni də görmüşük. Son dəqiqələrdə düzdür, tarix yazdılar, yarım final gördülər. Amma yəni, bu dəfəki Türkiyə daha özünə inanlı, kompakt şəkildə oynayan, komanda şəkildə oynayan bir Türkiyə var. Elə onun səbəbi də yəni, məlumdur. İstəyərim, indi biz yəni, turnir cədvəlinə də baxaq, yəni qrafikamıza, çünki bu turnir cədvəli, əlbəttə əvvəlcədən yəni, Fransa yəni, favorit sayılırdı, amma
sırf Türkiye'nin son turlara kadar grup lideri olmağı, yani maraqlı faktlardan biridir. Son dünya çempionuna hal vermediler. Vermediler, sözsüz. Belə yani, bir mühteşem nəticə var. Amma mən istəyərdim bir məqama toxunum. Bunu sırf yəni Eldar müəllimlə istəyərdim danışım. Eldar müəllim, siz əlbəttə yəni Türkiyə millisinin oyunlarına baxmısınız bundan öncəki yəni turnirlərdə də. İndiki yəni Türkiyə millisində lider futbolçu yoxdur deyə bilərik biz. Yəni bütün komanda oynayır, komanda yəni oyunudur. Bu baxımdan yəni Türkiyəni bu biraz zəif göstərə bilərmi, yoxsa əksinə? Yox, əgər bunlarda elə bir lider yoxdursa, yəni ki, sırf bunlar komanda kimi oynayırlarsə, bunların deməli əsas gücü məşqçinin qurduğu taktikadadır. Şenol Günəş. Yəni oyuna verdiyi kompakt şəkildə oynamağa bacarıqlı olmalı. Çünki məşqçi güclü olsun ki, yəni ki belə bir komandanın, yəni ki lidersiz olan bir komandanın, yəni komanda şəklində, yəni 11 nəfərin bir-birinə ayırmır, qabağda gedəni yoxdur. Bunlar qabağda gedən ancaq məşqçi olmalıdır. Ancaq məşqçinin hesabına bunlar böyük, deyərim ki, uğurlar qazana bilərlər. Amma ki, o vaxt dünya çempionatında iştirak edən Türkiyə ilə ikisini qoyanda tərəziyə mən daha çox onları görmüşəm. Bu, Türkiyə yığması mənə gəlir-gəlir sübut eləməlidir ki, yəni ki, biz onlardan geri qalmırıq. Hələ gənclər, bəli, ilk demək olar ki, mötəbəl turnirdə iştirak edəcəklər. Mənə gəlir ki, müəyyən bir, yəni ki, yerə qədər gəlib çıxacaq bu komanda. Ən azından istəyərdim ki, daha çox olsun uğuru, yəni ki, hər halda özümüz girərdi də, yəni o azarkeşlik edəcək. Amma hər halda mən əvvəlki o Türkiyə komandasını daha çox bəyənirdim. Elə mövzu açılmışkən, yəni Türkiyənin tarixində mən istəyərdim ki, Türkiyənin Avropa çempionatında keçirdiyi oyunlara bir nəzər salaq. Möhtəşəm oyunları var, bəli. Bəli, maraqlı materialımız var, istəyərdim onu izləyək və qayıdaq artıq həmin mövzudan danışmağa. Həqiqətən də maraqlı idi, yəni Türkiyənin keçdiyi yol Avropa çempionatının tarixində, amma burada mənim ən çox yəni diqqətim çəkən məqam o oldu ki, Türkiyənin İtaliya millisi ilə olan yəni prinsipləri var. Çünki həm 2000 Avropa çempionatında, həm son Avropa çempionatı italyanlara kiçik qalmaqal deyək. Qalmaqal deyək, yəni mən bunu yəni böyük bir şey qalmaqal saymazdım. Çünki son turda İtaliya son Avropa çempionatında İrlandiya məğlubiyyətindən sonra Türkiyə qrupda qaldı. Bilərək mi oldu, bilməyərək mi oldu? Yəni amma yəni bir şeydir nəzərə almalıyıq ki, İtaliya həmin maçda yəni əsas heyətlə oynasaydı, növbəti mərhələdəki oyunda ya Belçika ya İspaniya olmalıydı rəqibi. Yəni italyanlar bunu nəzərə alıb ikinci heyətini buraxdılar və bu biraz yəni türk azarkeşləri tərəfindən, türk futbol mütəxəssisləri tərəfindən yaxşı qarşılanmadı. Və 2000-ci ildə də Avropa çempionatında eyni qrupda idi bu iki komanda. Onda da bir penalti olmuşdu ki, həmin penalti də biraz ya şübhəli penalti kimi qiymətləndirilir. Bu baxımdan Türkiyə ilə İtaliya indiki vəziyyətdə bir qrupda olmağı nə dərəcədə yəni prinsipiallığı yəni artıra bilər ava. Ümumiyyətlə tarix təkrarlandı deyə, yəni elə İsveçrənin özü ilə bir qrupa gəldi, İtaliya və İsveçrə Türkiyə düşdü. Mənə elə gəlir ki, türklər nə qədər də İtaliya ilə oyunda favorit olmasalar belə, bu faktların üstündə biraz daha inamlı, biraz daha loğlu dildə desək dirəşəcək italyanlarla. Bəli. Çünki yəni o baxımdan Türkiyənin İtaliya ilə təkcə milli səviyyədə deyil, eləcə də klub səviyyəsində, yəni biraz qalmaqalları var. Biz bunu 2001-2002-ci səhifə UEFA Çempionlar Liqasında, bəli, qrup mərhələsində Roma Qalatasaray və Qalatasaray yəni Roma oyunlarında gördük. Xüsusilə İtaliyada keçirilən oyunda, Romada keçirilən oyunda Qalatasarayın futbolçuları ilə Romanın futbolçuları arasında biraz yəni problem yaşanmışdı. Eləcə də ümumiyyətlə azarkeşləri də yəni barışmır. Bu barışmır, iki bəli. Ölkənin mi deyim, klubların mı deyim, heç vaxt azarkeşləri bir-birinə barışmır və həmişə bir-birinə münasibətdə olmayıb. Eldar müəllim, siz nə fikirləşirsiniz? Yəni mən bu qrupda Türkiyə, İtaliyanın mən deyə bilmərəm ki, qrupda nə edəcək, nə eləməyəcək. Keçən ilki komanda ilə bu ilki komanda arasında böyük fərq var. Yəni ki, keçən ilki o oyuna hazırlaşma, o oyunu oynamaq. Yəni ki, keçən qarşısında başqa məqsədlər dururdu komanda. İndi qarşısında başqa məqsədlər durur. Dəyişir. Bəli, yəni, dəyişir bu məqsədlər və həmin məqsədlərdə komanda hər dəfəsində özünü ayrı-ayrı göstərir. Mən də biz real baxıram, bir deyərdim ki, mən köynə futbolu azarkeşiyəm. Yəni, hərdən məsələn, deyək ki, sənin sevimli komanda məsələn, keçən dəfə əli oynadı, bu dəfə pis oynadı. Hamısı psixoloji deyərdim, durumuna əmələ gəlir. O komanda, oyunçuların özlərinin görsək ki, oyuna münasibətindən əmələ gəlir bu. Bir görsək, kiməsə uduzur, kiməsə qalma-qal, hər yerdə var. Amma ki, mən elə gəlir ki, yəni Türkiyə komandası
əgər gəlib çıxıbsa, yəni ki, Avropa çempionatına, yəni ki, final mərhələsinə, burada əvvəlki oyunları oynamayacaq. Yəni ki, oradakı o komandalar başqa idi. Tamam, fərqli oyunlar. Oradakı yəni, oyun quruluşu, oyun taktikası başqa idi. Yəni, indi ben başqa olacaq. Komanda daha yəni, ehtiyatlı oynayacaq. Hər oyun finala bərabərdir. Yəni ki, heç-heç də eləmək olmaz. Yəni ki, udub keçməlisən yəni, bu oyunu. Bəli, bəli. Məni gəlir ki, Türkiyənin qarşısında, təkcə Türkiyənin hər bir komandanın qarşısında ayrı-ayrı məqsədlər duracaq. Elə mən ümumiyyətlə, Şenol Günəş ilk dəfə də Avropa çempionatına qatılır, dünya üçüncüsü olub Türkiyə ilə. Siz Şenol Günəşli Türkiyədən nə gözləyirsiniz? Yəni, Avropa çempionatında uğur qazana bilərmi? Məsələn, Pep Guardiola vaxtı ikən Brescia-da oynayırdı, sonra məndən gəldi, Kataloniyada oynadı. Futbolçu kimi elə bir deyərdim ki, üstünlüklər qazanmır, amma məşqçi kimi doğrudan ən yüksək zirvələri götürdü. Şenol, deyirsən ki, üçüncü yeri götürdü. Dünya çempionatı 2002-ci ildə. Neçəncə? 2002-ci ildə dünya çempionatı. 2002-ci ildə, indi 2002-ci ildə, bəli baxanda 18 il keçib üstündə. Yəni, bu indiki Şenol, həmin o Şenol deyil. Oradan qarşısında məqsəd o idi ki, o, deməli, istəyirdi olsun, məsələn, də dünya çempionu. Yəni, vuruşurdular. Yəni, kifayət qədər inamlı milli təsir. Orada, bəli. Futbolçu kimi. Burada amma bu bütün böyük bir komandanı hazırlayır, götürür, gəlir. Yəni ki, mən çox istəyərdim ki, bu komandaya bir uğur, əgər bura gəlib çıxıbsa bundan sonra ki, istəyərdim ki, addımları deləsin, uğur alsın, uğur qazansın orada. Onu zaman göstərəcəm, mən o boyda Şenol Günəş gözləyirəm. Şenol Günəş mənə elə gəlir ki, 2002-ci ilin ruhunu bu gənc komandaya daşıyıb. Yəni, belə onu düşünün. Daha yaxşı biz görəcəyik. Bir daha başqa şey edeyim sizə. O vaxtın futbolu ilə indiki futbol bana başqadır. Bəli, bəli, bəli. O vaxt elə 2002-ci ildə belə baxanda texniki futbol baş götürür, gedirdi bütün dünyada. İndi... Artıq 2020-ci ildir. İndi gör ki, texniki futbolda, yəni ki, oyuncuların texnika tərəfdən hazırlığı o qədər də gedmir. Əsasən, bu saat görsən, hər yerdə atletik futboldur. Atletik futbolu, çox, komandaların çoxu, çox belə qrubu oynayan komandalardır. Daha çoxlu zəhətdən güclü olan komanda qarşısında heç bir zəhətdən. Bir dənə məqsəd odur ki, sındırsam bu kiminsin ayağını, mən bu oyunu qalib gəlir. Qələbə üçün hər yola əl atmaq var. Yəni ki, o vaxtki Şenolla, indiki Şenol, o vaxtki oyunla, bugünkü oyun komanda adı qalır. Amma ki, içindeki, daxildeki planlar değişir, taktika değişir. Elə mövzu Şenol Günəşdən açılmışdı. Yəni, Şenol Günəş bu yaxınlarda Bakıya gəlmişdi və yəni, burada oynayacaqlar, Bakı Olimpiya stadionunda oynayacaqlar. Materialı mən istəyərdim izləyək. Çünki orada yəni Şenol Günəşin dediyim... Bir daha şey deyim ki, aha. Türklərin baxdı götürüb ki, onlar Bakıda oynayacaqlar. O baxımdan biraz bəli. O barədə üstünlüyü saya bilərik bunu. Saya bilərik. Azərbaycanlılar hamı onlara çox böyük dəstək olacaqlar. Demək olar doğma meydanda oynayacaq yəni. Türk komandasını çox sevir bizim. İndi istəyərim həmin materialımızı izləyək və orada yəni Şenol Günəşin fikirləri həqiqətən də maraqlıdır. Bəli, Şenol Günəşin fikirlərini öyrəndiyi həqiqətən də maraqlıdır, düşünürəm. Devam. Bəli, maraqlı idi. Ümumiyyətlə, bu Avropa çempionatı, 16-cı Avropa çempionatı, digər 15 Avropa çempionatından bizə 1-2 köynə daha yaxındır. Çünki bildiyimiz kimi 3 görüş, 12 arası, 3 görüş, qrup görüşü, bir dənə 4-də 1 final oyunu Bakı Olimpiya stadionunda keçiriləcək. Və bu ilk deyil Bakı Olimpiya üçün, çünki buna qədər də böyük turnirlər ev sahibi eləmişik. Elə keçən il Avropa liqasının finalını Bakı. Elə hazır, yəni qrafikada da baxaq, çünki bizim üçün artıq bu bir ilk deyil. Buna qədər də böyük mötəbər turnirlərə Bakı Olimpiya, yəni stadionunda ev sahibliyi eləyib. İslam Həmirəli oyunlarına bəli, sahibliyib, indi, Avropa oyunlarına. Yəni qrup oyunlarında, yəni hazırda A qrupunda Uels, İsveçrə, Türkiyə, Uels və İsveçrə, Türkiyə oyunlarını ev sahibliyi edəcəyik və 4-də 1 finalda 4 iyul tarixində də daha bir oyuna biz ev sahibliyi eləyəcəyik ki, ümid edirik ki, 4-də 1 finalda da maraqlı komandalar gələcək. Ümid edirik, bəli. Mən bəli, Eldar müəllim, elə fürsət yaranmışkən, bəli, hazırda bir qrafikamızda izləyək. Bakı Olimpiya stadionuna bağlı. Tutumu 69 min izləyici tutur. Bəli, 2015-ci ildə birinci Avropa oyunları, 2016-cı ildə Avropa çempionatı 17 yaşlar arasında, eləcə də 2017-ci il İslam Həmrəyli oyunları. Elə keçən UEFA Avropa Liqasının finalını möhtəşəm, yəni mənim çox hoşuma gəldi. Kifayət qədər yaxşı alındı. Eldar müəllim, siz bu 3 oyundan hansını izləməyə gedəsiniz? Bəlkə də elə hamısını izləyəcəksiniz. Yəni, sizə hansı maraqlıdır? Mənə bir daha şey xoşdur ki, mən bilən bizim Olimpiya stadionumuz Qafqazda yeganə respublikadır ki, burada keçiriləcək də bu oyunlar. Bəli, bəli, bəli. Yəni, nə Gürcüstan, nə Obruslar, yəni ki, heç yerdə olmayacaq, Bakıda keçiriləcək. Stadionlar arasında yeganə Qafqaz. Əsas mənə gəlir ki, ən doğrudan sevindirici hal budur. Yəni ki,
bizim Azərbaycanın paytaxtı Bakı şəhərində Olimpiya stadionunda Avropanın bir neçə komandasını qəbul edəcəyi və Bakıda keçməyidir bu işin. Amma oyunlar deyə bilmərəm. Baxır hansı idi? Açıq mənim o nastroyeniyə baxır ki. Nədir? Amma çox istəyərdim baxım Türkiyə ilə Wales-in oyununa. Nəyə görə? Çünki orada Bale oynayır. Mənim o Bale-dən o qədər də xoşum gəlmir. Çünki Real'ın təmsilçisidir. Belə baxanda At kimi yaxşı qaçır, vırır, qaçır, güclü olmaq. Və Wales-in də lideri sayılır hazır ki, yəni milli komandanın lideri sayılır. Hə, qəlbə. Ona görə, yəni ki, onun oyununa baxardım mən böyük məmniyyətlə. Çünki doğrudan yaxşı oyunçulardan biri hesab olunur. Belə istəyərdi İtaliya-Türkiyə oyuna baxaq, yəni amma... Amma təəssüf ki, həmin oyunlar Roma'da getiriləcək, çünki İtaliya ev sahiblərindən biridir. Hazır yəni mövzu qaliblərə yəni yaxınlaşmışkən istəyərdim ki, mən Avropa çempionatının qaliblərlə bağlı bir qrafikamız bəli, var. Bəli, həmin qrafikanı izləyək və çünki Avropa çempionatının bu gün qədər qazanan milli komandalar arasında səhv etməsə elə Eldar müəllim də az keçdiyi etdiyi İspaniya millisi lideridir. İspaniya 3 dəfə, Almaniyada 3 dəfə, ikisi 3 dəfə bu kubokun sahibi. Fransa millisi 2 dəfə qalib olub, hazırda biz yəni qrafikamızı izləyirik. Son Avropa çempionatının qalibi Portuqaliya millisi olub. İlk Avropa çempionatının qalibi SSL-dir və heyətində Ələkbər Məmmədov olub. Bu da maraqlı faktlardan biridir. Bu Avropa çempionatında Eldar müəllim, hansı komandanı siz favorit görürsünüz indiki vaxtda? İspanlar odur, açığı. O İspaniya deyil. İspanlara azarkeş deyirəm, amma ki, inanmıram ki, İspanlar, yəni ki, çünki elə bir komanda deyil ki, məsələn, köylə komandalarında İspanların orada Xavi vardı, Iniesta vardı, yəni ki, özü cavandla. İndi kimlərsə götürüb gəliblər, təzə adlar çıxıb, heç bilmirəm kimlərdir. Biri Real Sociedad-dan. Yeni oyuncular, gənc oyuncular. Gənclər, bəli, gəncləşdirmə siyasəti. Onlar adın familiyasıdır. Koke, Saul, Niguez. Bəli, fərqli oyuncular gətirilir milli komandaya. Morata var. Rəvan da bayaq qeyd edək ki, 1960-cı. Çox şey gözləmirəm orada, o İspanlardan. Yəni ki, inanmıram orada uğur qazansında. Hər halda biz həm komandanın lideri olmalıdır. Mən açıb bir şeyin bazıyam ki, yəni hər bir komandanın olmalıdır lideri. Lidersiz komanda heç nədir. Düzdür, türklərdə elə bir lider yoxdur. Orada daha çox mən düşünürəm ki, məşqçinin taktikasının asılıdır. Çünki oyunçular hamısı bərabərdirlər. Amma elə İspanya kimi komanda, İtaliya kimi komanda, deyərdim ki, mənim Almanlar kimi Portuqaliya komanda, özü, bunların hamısının liderləri var. Yəni, o lider ən çətin anda komandanı irəli aparır. Sizcə liderin olmasını mı, yoxsa komanda şəklində elə önə çıxmayan bir oyuncunun olmasını mı? Sadəcə bir daha şey sizə deyim. Yəni ki, mən hər şeyə baxıram, nəyə görə, baxımlılığına görə. Filmdə görürsən ki, hər hansı bir filmdir, əgər orada məşhur aktor oynayırsa, sən o filmə doğrudan çox maraqla baxırsan. Bir filmdə ki, məşhur aktor yoxdur, Elə belə baxırsa, ona gedir. Film nə qədər maraqlı olsa belə, bəli, onu baxıb edən lazımdır. Futbol da həmin o filmlərdən biridir. Yəni ki, nə qədər görsün, tanınmış, məşhur oyunçu olanda doğrudan böyük həvəsində baxırsa ki, bunu gözləyirsən ondan nəsə. Komanda da bugünləri nastroyeniz ola bilər, uda bilər, yoxsa ola bilməz, uduzar bu cürə ilə. Razıyam o fikirlərini, amma mənə elə gəlir ki, yəni bu mənim şəxsi fikrimdir, çünki İndiki vaxtda milli komandalarda gənc oyunculardan ibarət millilərdə həm Danimarka, həm Xorvatiya, həm yəni Finlandiya, biz həm də bugünkü ikinci mövzumuzda Finlandiyada, Finlandiya kimi milli komandalarda gənc oyunçular sanki bir komanda oyunu yarada biliblər. Nə qədər komandalarında, yəni tam lider oyunçu olmasa belə, buna o baxımdan Finlandiyanın... Gənc futbolçuların özünü göstərmək istəyi var. Bəli, var. Yəni, heç biri önə çıxmaq, birindən digərindən önə çıxmağa çalışmır. Komanda şəklində oynar, kompakt şəklində. Deyirsiniz, belə. Mən komanda şəklində, yeganə komanda tanıyorum, komanda şəklində o İslandlar. İslandlar göstərdiyi komanda, məhər gəl ki, dünya heç bir, daha da o futbol deyirlər, dirjava deyirlər də futbolda. Onların heç bir göstərmədi o komanda şəklində oyunu İslandlar göstərən kimi. İslandiya oynayan kimi heç bir komanda oynamaq, hələ sonuncu dünya çempionatında. Ondan başqa Avropa çempionatının oyunlarında bununla bir deyərin son 5-6 ildə Avropanın çox komandalarına yayılıb bu İsland oyunçuları. Finlərin də yaxşı oyunçuları var. Onlar da məsələn elə Finlandiyadan danışmışdım. Avropanın müxtəlif klublarında oynayırlar. Amma komanda şəklində deyərdim ki, düzdür, siz danışırsınız Finlandiyadan. Mən deyərdim ki, Finlandiya öz yerində, amma ki İslandiya tamam başqa aləm. İkinci komanda yoxdur, yəni komanda şəklində. Liderləri yoxdur, amma komanda şəklində... Kompakt şəklində oynamağa bacarılır. Təşəkkürlər.
Avropa çempionatının daha bir sürpriz kollektivi Finlandiya millisi ilk dəfə tarixində Avropa çempionatına vəsiqə əldə etdi. Elə ən böyük sürpriz. Bəli, ən böyük sürprizlərdən biri sayıla bilər. İstəyərdim Finlandiyanın yəni keçdiyi bir yola biz nəzər salaq və artıq müzakirəmizə başlayaq Finlandiya ilə bağlı. Bəli, Finlandiyanın keçdiyi uğurlu yolu izlədik. Yəni müzakirəmizə başlamaq istəyərdim, amma Finlandiyanın bu yolu keçərkən azarkeşlərin də bir sevinci var idi. Çünki bəli, ilk dəfə tarixində qatılmışdılar. Bir qısa bir video rolikimiz var. Onu da izləyək, həmin azarkeşlərin sevincini. Baxmağa dəyər həqiqətən də bu mövzunun üzərindən. Ona da baxaq və qayıdaq artıq mövzumuza. İzlədiyi Finlandiyanın həmin azarkeşlərin sevincini. Həqiqətən də tarixində ilk dəfə. Bax, bir də sizə bir söz deyim. Bax, baxdıq indi bu kadrlara gördük. Bu nəyə sübut edir belə bir görüntü? Futbol əsr xalq oyunudur. Xalq, bütün xalqın deyərdim ki, sınırdan sevinc oyunudur bu. Ölkə olaraq sevindilər mi? Gör, heç bir idman növü bu cürə deyərdim ki, sən cəmaatı küçələrə səpərliyir. Axışmırlar, bəli, insanlar bu cürə öz sevincini göstərmək heç bir şeydə. Nə qədər ki, futbol göstərmə bunu. Düzdür, eyni ilə. Yəni, Finlandiyanın da azarkeşləri bu baxımdan öz üzərinə məxsus şəkildə bu qələbəni qeyd elədilər. Bu olan çox haqqıdır. Əlbəttə. Bir sual yaranır ki, Finlandiyanın Avropa çempionatında indiki vəziyyətdə vəsiqə qazanması bəxtamlı idi, yoxsa yox. Bunu, əlbəttə, bunu biz müzakirə eləyəcəyik, amma ilk öncə istəyərdim Finlandiyanın həm keçirdiyi oyunlara, həm də qrafika şəklində baxaq, həm də qrup mərhələsindəki vəziyyətlə baxmaq istəyərdim. Çünki, yəni, baxırıq görüşlərə, bəxtamlı deyirlər, Kamal. Ümumiyyətlə, baxırıq yəni, oyunlara kimləri məğlub edib. Yəni, lazım olan bütün komandaları məğlub edib. Doğma meydanda Bosniyanı məğlub edib. Əsas, yəni Bosniyanı məğlub edib. Əsar oyunu Ermənistanı hər iki oyunda məğlub edib. Yəni, lazımı komandaları çıxmaq üçün lazım olan istənilən komandanı məğlub edə bilib. Və turnir cədvəlində də ikinci yeri qazanıb. İtaliyadan sonra təbii ki, qrupun aşkar favoriti İtaliya millisi idi. Rəvan, açığı ola bilər, yəni Bosniya Yunanistan kifayət qədər adı baxımından Finlandiyadan üstündür. Bəli, indi hazır biz yəni turnir cədvəlində izləyirik. Ən yaxın izləyicisini 4 xal qabaqlayıb. Amma bir Yunanistanın adı baxımından üstün olmasının yeganə səbəbi yəni, onun Avropa çempionu olmasıdır. Sözsüz o da var, yəni, amma... Yəni, digər cəhətdən Finlandiya daha üstündür, mənə görə şəxsi fikrimdir bu. Ən azından Yari Litmane, Sami Hyyukkas olan bir Finlandiya kifayət qədər adından söz etdirib. Bir məsələ var ki, Finlandiyanın bu qrupdan növbəti mərhələyə vəsiqə qazanmağı həm Yunanistanın, həm Bosniyanın sanki biraz əvvəlki formalarında olmamağı ilə bağlı idi. Çünki olmamağının sübut da elədi. Sübut da elədi, yəni o baxımdan Finlandiya... Buna qədər də çox yaxın olduğu dövrlər olub, yəni Avropa çempionatında vəsiqə qazanmaq üçün. Bəli, saysaq elə dünya çempionatı var, Avropa çempionatı var. Bir daha onlar balaca bir girib söhbətin içində. Əksinə bir sual ilə gətirdim. Bax, məsələ ola bilər və yaxud da mən deyərdim ki, bax, söhbəti yoxdur burada. Fikir verirsinizsə, son 10 ildə, bəlkə də biraz da artıq, dünyada futbolda bir balaca elə bir ki, bərabərlik yavaş-yavaş gəlir, çıxır. Bu klublarda yəni da belədir, komandalar. Favorit saydığımız komandalar bir də görsə elə bir yabırçılıq usullar gözləyir, elə bir oyunlarda və turnirlərdən çıxırlar və yaxud yer götürmürlər. Bir də görsə ki, məsələn, bayağı İslandiyadır. İslandiya kimi saya salınmayan bir komanda görsən elə bir möhtəşəm oyunlar göstərir, gəlir qalxır da orada. Ona görə bu günlər deyərdim ki, futbolda elə bir şey yoxdur. Amma Yunanistana qalsa mən oradan çox təəssüflərəm ki, Yunanistan kimi zəif bir komanda gəldi, Avropa çempionu oldu. Yəni, həmin ili Portuqaliya deyərdim, çox güclü bir dövri idi. O vaxt ki, mütləq Portuqaliya olmalı idi. Yəni, bütün oyunu İtaliyanı həmişə... Bəxtamili deyə bilərikmi Yunanistan çempionu? Həmişə İtaliyası ki, müdafiədə deyəndi, Katenalçı oynayırdı, müdafiədə kontrataqada gəyib, gol vururdu. Bunlar bütün oyunu 90 dəqiqə, yəni müdafiədə kontrataqa edir. Görsən, Slucani kimsə başı ilə vurdu, ayağı ilə vurdu, neyini, hara ilə vurdu. Yəni ki, o Slucani bir çempionluğudur. Bəxtamili, bax, orada özün göstərmişdir. O layiq bir çempion adına. Bizdə musiqidə bir adam, Habib Mərim, bir kərə söhbət olub, deyib ki, məsələn, gəlib ki, Habib Mərim, mənə zvani verdilər. Bu da belə baxıb, onu deyib ki, yaxşı, onlar veriblər, biz sən niyə götürdün? Yəni, sən layiq deyirsən ona. Sənin özvən olmuş. Mən belə düşünürəm. Əlbəttə, yəni haradasa, əlbəttə biz də razılaşırıq. Çünki Yunanistan həmin Avropa çempionatından sonra
demək olar ki, komandada həm nəsil dəyişimi oldu, həm də komanda əvvəlki formasına xeyli uzaqlaşdı. Onu deyildi. Finlandiyaya deyilər sürprizdir. Yəni, şəhərə çıxsa 100 nəfərdən soruşsa, 90-ı deyər ki, sürprizdir. Lakin mən belə hesab etmirəm, bu şəxsi fikrimdir. Finlandiya nəzər salsaq keçmişə, bütün Avropa çempionatlarının seçmə mərhələlərində və dünya çempionatının seçmə mərhələlərində Finlandiya son anda qaçırıb. Son anda belə turnirə çıxmağı. Son anda bir xal geri anlardan biri də Azərbaycan millisi ilə bağlıdır. Bəli, bəli. Bizə ilk dəfə orada çıxa bilərmişlər, amma yəni İmam Əliyevin vurduğu gol, yəni Finlandiyanı hətta mən deyərdim Avropa çempionatına etmişdi və Emin İmam Əliyev bizə Avrolu günləri xüsusi bir müsahibə verir həmin qolundan bağlı. Yəni istəyərdim o müsahibəni izləyək və müzakirəmizə qaldığımız yerdən davam eləyək. Bəli, Eminin xüsusi, yəni sırf Avrolu günləri olan müsahibəsini izlədik. Təşəkkürümüzü bildiririk. Bəli, əlbəttə təşəkkürümüzü bildiririk müsahibəyə görə. Həmin o sevinci bizə yaşamışdı. Biz sevinci yaşadığımız vaxtda Finlandiyada Avropa çempionatında kənarda qalmışdı. Bayaq izlədiyimiz Finlandiya azarkeşləri məhz həmin vaxt sevinə bilərdilər. Emin İmam Əliyev imkan vermədi buna. Yəqin ki, Eldar müəllim də həmin oyunu izləyib. Finlandiyanın qarşısında hələ var, çox ömrü var. Mənə gəl ki, 50 ildən, 70 ildən sonra bəlkə də ola bilər ki, çempion olsun. Nə zamansa hər şey dəyişir. Yəni, siz də yəni, Finlandiya indiki vəziyyətdə Avropa çempionatında şansları nədir? Yüksək... Şansları indi harasa ola bilsin ki, 4-də 1 finalı da bəlkə. O da bəlkə. O, bəlkə çıxdı, amma ki... Rəqiblər çox güclüdür. İnanmıram, çünki baxma, avtoritetli komandalar, onlar yox-yox özlərini yığışdırırlar. Yəni ki, lazım olan vaxtı özlərinə gəlir. Yəni bu seçmə mərhələ deyil artıq. Hamımız gözləyirdik dünya çempionatında ki, yəni ki, doğrudan xarvatlar məsələn ola bilərdilər də çempion. Xeyr, fransızlar axırda özlərini yığışdırdılar ki, fransızlar gəlib çempion oldular. İndi təcrübə sözünü dedi son anda. Bəli, hər şeyin öz qaydı qanunu var da. Finlandiya qrupuna nəzər salaq Eldar müəllim? Belçika, Rusiya, Danimarka, bir də Finlandiya özü. Bu qrupdan çıxma favorit şansı. Favorit Belçika ilə Danimarkadır. Rusiya heç vaxt da favorit ola bilməz. Düzdür, Çerçesi yaxşı trenirdi. Hətta bərəyə deyir qamayan ki, oyunçularda. Yəni. Amma Ruslanın şansını görmüşsünüz. Yox, mən olanın şansını görmüşsünüz. Sanki biraz... şansı meydan sahibləri kimi çıxmalı idilər. Bir balıcı, 8-də bir finala ki, bilirsiniz, bu futboldan başqa, burada bunun başqa tərəfi də var, biznes tərəfi var. Yəni ki, cəmaatı stadionu gəlib-gəlmək. Əgər o qrupda uduzub getsəydi Rusiya, stadionları doldurmağa mümkün olmayacaqdı sonra. Yəni o baxımdan, amma mən bir şey yəni, görmüşəm ki, Rusiya millisi sanki türklər kimi biraz yəni, döyüşkən millilərdir. Sona qədər döyüşürlər, sonana qədər yəni savaşırlar. Əşi xancəli verə əlində döyüşürlər. Bu futbol meydançasıdır. Futbolda Ruslar axırıncı dəfə, o da Rus Sovet İttifaqı ilə. Sovet İttifaqının tərkibində olanda, orada da Ruslara ki, qalmayanca Qafqaziya, Pribaltika, Ukrayna, başqa respublikaların oyunçuları vardı. Onlar kömək edirdilər ki, SSR-i gəlb olurdu, çempion, neysə udurdu. Yəni ki, Ruslar deyəndə ki, bugün Rusiyada hamımız bilir ki, futbol yoxdur. Elə gələn verilişimizə də mövzumuz Rusiya milli Rusiya, olacaq. Bunu, yəni, biz bildirmiş olduq. Bu ki, olsun da Rusiya, amma ki, orada futbol yoxdur. Bəli, Eldar müəllim, həqiqətən də maraqlı oldu bugün sizin qonaq kimi bizə verilişdə yəni, dəvət almağınız. Son olaraq sizdən, yəni İspaniyanın qeyd etdiyiniz bayaqları, daha bir milli komanda hansı millidən az da olsa, yəni çempionluq şanslarını yəni, görürsünüz son olaraq bunu maraqlı olardı həqiqətən də. Yəni, son qərar İspanlardır. Elə bərabərləşib ki, yəni ki, sən bu komandaların hamısının səviyyəsi, onu görə mən qorxuram. Qabaq, məsələn, otururdu, mən Barcelona azarkeşiyəm. Hər zaman, məsələn, deyim ki, Barcelona olacaq, bir gün sən elə bir oyunda uduzurdu ki, valla qalırdım pis vəziyyətdə, ona görə pis vəziyyətdə qalmamaq üçün mən özümü saxlayayım onu. Bələ. Bəli, bizə ayrılan vaxtın sonuna gəldi. Rəvan. Çox sağ olun ki, verilişdən mənə yəni, kömək etdin və mənimlə birlikdə bu verilişin öhdəsindən gələ bildi. Və Eldar müəllim, təşəkkür edirik sizə, bizim dəvətimizi qəbul etdiniz, gəldiniz. Həqiqətən də mən düşünürəm, maraqlı verilişimiz alındı. Gözüm çatanlar, nə vaxt, nə lazım olsan dəvət edin. Yəni. Çox sağ olun. Təşəkkürlərimizi bildirik. Bəli, bizə ayrılan vaxtın sonuna gəldi. Siz də bizim kanalı, yəni CBC Sportu izləməkdə qalın. Hər həftənin bazar günləri biz sizin qonağımız olacaq. Hələlik.